ne olup? Yaşar. Yaşar mı ne olup? Mama. Eyvah. Eyvah öldü. Ha? Öldü. Öldü yazık oldum. Hele ben toy paltağı tihdiyirem. Gülmüşsen yüreğimde ne kovga var. Güleme ele bir iş yörükler ki. Bir batman balla utabilir. Bir taraftan da senin yokluğun. Bir taraftan da korkuram beter diye. Sonra zararın çekeceğim. Kızım tahmini ha? Bəli dayı. Bəyə bunlar özləri sənə demədilər ki Yaşar kumadan çıxıb. Bəli özləri dedilər. Sən özün gördün Yaşar gözlərini açmışdı. Bəli bu həm də danışdıq. Nə mənə danışdınız kızım? Elə məmuli sözlər. Aa ya nə mənə? Bir belə dənci fəncidən sonra məmuli sözlər danışmısınız. Yox, lap da məmuli sözlər yox. Ah, bu axırda ya nəmə nə, biləxələ nəmə nə danışdınız? Biraz payan naməmə görə danışdıq. Biraz elə ayan deyəcəm. Axı, ayan da azın nəmə nəsinə görə danışdınız burada? O da ayanda da görəsiz, dazəndəy. Fəhət bunu deyə biləmcə, bəhsimiz buna morid idi ki, az sərmayanın böyük iş görmək olar. Aferin. Aferin. İstesen ayanda icra getirsen ha, ben de varım. Düz değil. Aya pul olsa, mühendisdim de hesap geyin. Baba, ötürcesin. Yerin qonu çıxın, gedin işinizin dərdisin, dalısızın. Ne deyirsiniz? Az sərmayə ilə böyük görmək olar. İmkanı yoxdur, olmaz. Bura bir mağazlandı be. Düz deyir da. Ulan hakim ne var? Dadaşım düz deyir. Deyirler ki bura bir mağazlandı. Mənə bak şunun təhmini. Sən özün Yaşar'ınla danıştın. Bəli danıştım. Elə məmuli sözlərdən danıştım.
Bak be, sen bu mamulu sözlerini ben beynimi kazdın. Ben istedim görürüm sen Yaşar'ın danışın ya Yaşar da seninle danıştı. Yok baba, o benimle çok danıştı. Heyvan bana bir böyle vakti komadaydı. Ben bir çeyrem avazı çıktı. Bu da şişe ki iki ilin söhbətini yığdı, iki saatte danıştı. Ağdan uqdan düşer, taştan gedir kumiyen. Ama sözümü kime deyim axı? Böyle ben buna gerek danışmak önceden bu sinirle. Bak böyle, mene delilik çağır yavaş yavaş. Ona gerek ben düşündürem Nazik Hanım. Ara, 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 ara. Buyurun. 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 Dadaş buyur. Gözlerini aydın. Tamam mercilerini selamlattığımı güzel bir selam atıyorum. Allahümme sallallahu Muhammed Ali Muhammed. Hala aç açın. Gel bak. Aferin oğlum oğlum. Gel bana. Gel gözler. Başka dolanım bana. Kılığına. Başka dolan. Sağ ol. Selam. Ya da bana sadam manzara. Sağ ol. Hoş geldin. Hamımızı zahmete salmışam. Güzel şey. Hoş geldin. Kızlar tatlı. Kızlar da çubuklar değmez. Sağ ol. Allah'a sorun. Başıma dolanım. Hamma şey evinde eşiğinde olsun. Hamma. Ama niye ağlasan be? Başıma dolanım Yaşar. Başıma dolanım Yaşar. Sevindi ondan da bana. Yani ben inanmazdım sen o tahtın üstünden durasan be. Dadaş düzün diyeyim de. Yani ben seni ciddiye koymuştum. Ay bacım bu ne sözü deysen. Hamına bize dolmamıştı ki. Allah'a çok şükür. İndi görsen saf salim de yaptı yanıp bunda. Ya ne işsat olmayıp da? Yok. Cereyle öleydi, kutuleydi. Benim o yazık kızım. Dulgalıydı, onda diye zadın bir şey olur. Bak sana dedi yerle dede. Vah. Başta biz ne inadık dede olmadık? Özüm benden geşah bülüsen. Ne inemisen, ne inememisen. Benim yadım dede, haşerim sen buyur da. Sen dedelik eləməmsən, dedelik. Ahbara, bacım bəh qatıb ha. Ha nə qatıb, danışırıq fəqət biz. Danış da, kim deyir danışma, fəqət uzaqdan danış. Niyə? Özün bülüsən də Ali bəhdir. Ali bəhç olsun, nəhayətdə vuracaq da. Böyük bacım, qoy vursun. Böyükdür, böyükdür, böyükdür. Elə bir nə qədər böyükdür, xət olub üç dəqiqə böyükdür. Fəxri xanım, böyük böyükdür. Ya üç dəqiqə, ya 30 il. Əzizimiz, Allah səni bizə tazaşlandan getirir. Xanım, bazım güzəşdir ya. Mən halləşirəm, zihnimə gətirəm bilərəm ki, mən buna harda dedəlik eləməmişəm. Sən qadınladın, buyur mən də bilim. Dadaş, vallah adamı tanır desin. Ama sen dedelik eləseydin, yapışardın uşağın kulağından, deyərdin kışın günü sen hara sabalana getdi hara. Dadaş bana Allah tazaşdan verir. Amacan, bəhşdə bir dəqiqə. Bəh, bəh, mənim əmoğlum. İndi bildim nə deyirsən. Bad ahmet o buya bərabər. Sərdar. Gözləriniz aydın olsun kişi maşallah. Nə var, niyə Sərdar? Canımsan, sən ki kefi saz görürəm, mənim də kefim saz alır kişi. Sağ ol. Hop. Mülaqətə gəlməmişdim bimarslara. Ey qoy, mən çox şərməndiyəm. Valla kiriftar idim. Bilmirsən ki, əlbəttə gəlsəydim də sən bilməyəcədin ha. Amma mən düzün deyərəm. Yo, gəlsəydin xəbərim olardı. Hələ nə xəbər? Nə mənə də nə xəbər? Qarqalar mənə xəbər gətiriblər ki, bizim Sərdarxan cinə qolları çırmalıyıbdı. Mən bilmirəm niyə bə qarqalar bükünlər, elə bütün xəbərləri bizim ən qızıya gətirirlər. Gördün demi xəbər məbəl var, bəs var, de. Valla, düzünü axtarsan,
Sen de özcası değilsen. Tabriz'de bir kız var. Adı Deniz'di. Bilirsen. Yaxşı kızdı. Deyir ki, bir tane restoranı da var ha. Evet, ben bilirim ha. Öz adı ne mənadır? Ne mənadır? Bize de özüne yetişer bir ifadelidir. Burnun da taza əməl edibdir. Adı Şoket'dir. Şoket, bəh. Nələ bir vize yaraşsız Sərdar xan, Şoket xanım. Elbette o mənə Makan deyir. Makan Deniz. İnşallah koşa gəliyəsiz. İnşallah Allah koysa, bir de ki bizim bu ən kızı icazə versə, istəyirəm elə bu Deniz xanım səssiz sədasız baş faaliyyə məsibə. Niye icazə verməyəcərə? İndi vəxti dəyir, sonra tanışarıq birbirimizdən. İndi bir ayrı vacib işim var, istəyirəm bir dəfə deyəm. Nə söz? Güzün axtasan yaşayacaq. Bu iş fəqət sənin əlimindən həll olar. Hansı iş? Baba, tuvalidin yerinin işin deyirəm da, ora fəqət sənin əlifindən satıla bilər. Tuvalidi. Yer. Sərdar, ona bir nəxşələrim var. Qəşəh, qəşəh, zihnində fikirlərim var. Vəxtində sənə deyəcəm. Canım. Yallahım qızı. Yallah, Sərdar. Sən abay Sərdar xan. Canım. Aş qulaqları qəşəy işitinə deyirəm. Yaşar səs eləmə. Yəni, əyə qərar olsa, mənə dağdan bağdan. Ayın 15-dən danışasan, bülüsən ki, neynərəm? Da tanıysan da, əmməri. Naxdi, əm qızı da tanıysan. Qərar olsa ki, mənim Yaşara olan məhəbbətimdən su istifadə eləyəsən. Oturasan ayağının altında, oturasan kulağının dibinde. Toliyesen, tolidinin yerin. Elinden çıxardasan, iki göz ve oyaram at ocuvi. Get üstüne, oyaram bu ocuva. Diyerim, kaş kapısı doyla. Vallahi adamı tanır. Elə vuraram ki. Elə vuraram ki, yapışasan duvarı qopmasan. Əmməcan da sizi öldürdüz biləsin. Ölməz bak, bu onlardan birə. Düş yola, düş yola. Əlim, əyam, dəyməmiş düş yola. Düş yola. Yaşar, qabaq içəriyə də yorulasın. İçəri etməmişdən qabaq. İç gəlmə sözüm var. Nə sözü? İstirəm bütün çəhdiqin zəhmətlərə görə. Dərd səllərə görə səndən də şəkür eləyəm. Yaşar, onlar nə söz dağı deyirsən? Onlar hamısı mənim vəzifəm idi bu. Yox təhminim, hamısı vəzifə dərdi, hamısı xanımlıqdı. Bilirəm, çox çətindən xaş örmüsən, çox çətindən açəmsən. İndi bir söz deyəcəm biləmə, şahid inanmayasın. Bir marsında ki, mən komada idim, çox səhnələri ləvi zihnimdə görmüşəm. Hətta sənin mənim təxt üstə gəlib bağlamağı da görmüşəm. Yaşar, bilirsən bu maddətdə ki, sən yox idin, nə qədər çətin idi biləmə, nə qədər söz eşitmişəm, dostdan, famildən, həmsayadan, hamıdan. Bilirsən, mama nə qədər qüssə eləyibdi, məndə ki, heç də, söz soğdu, gedək içəridə təriflərəm. Amma sənə istəyirəm bir dənə qol verəm. Elə bir zindəcanlıq təşkil verəcəm ki, əslən uf deməyəsən, rahat yaşayasın. İnşallah. Ümit olsan da bir daha qol verəcəsin. Buyur xidmətin deyəm. Heç vaxt təhq olmayasın mən. Mən kör gözləmişdim. İndi gəlir. Yox, axı taza bimarsandan çıxandan durub o sözləri danış Allah. Hey deyiləm, dinməyib. Nə vermisən, alanmasan mənim yaşarıma. Nə deyirsən, istəsən ölsün, qutulsun. De bir dəfə ölsün, sən dincəl. Əm qızı, mən nə dedim ki, axı, əm olsan bir söz denə. Sərdar düz deyib, biz bu lazım elə də. Hər yerdə sən istəyir, toğul edir. Baba, ötürünə, burada niyə durmuşuq, baba, bəhs edir. Buxarılar evdə müft məhcanı qaz yandırır. Kəndi dənə bəhs. Düş qabağa bax. Buyurun, siz buyurun, əm qızı. Mən hava qabaqda görürəm, sən düşsə gəl. Buyurun, buyurun. Gəl bu tərəfə, mən gəyim qabaq. Düş qabağa. Buyurun, xahiş edirəm. Gəlin oğlum, gəlin. Gəl bala, gəl qızım, görüm, gəl evə. Buyurun, əm
بسم الله الرحمن الرحیم. Mirdaşır yusun sanın pişi, vırgının dalinsin sanın pişi. Cene cedip çirip serzamiye ha. Çöre sen Allah bu defa ne mene saldı sındırdı. Sağlar. Sağlar balam cecet bu vırgını dalinmiş pişi serzamiden çıkadı eşiye. Yerin burada hoş görse bugün sabah bur olacak Mahdi Kudaç ha. Tez ol balam sen. Haracıydı sen oğul. Maman ceyrem pişiyi salam eşiğe. Sen yok. Lazım der. Zirzami doludu toz toprağının. Sen taza bimarsandan çıkıp sen cede sence ne iş veresen halimize. Sen istemez. Mamanza bir söz değilim narahan dolma. Ben ölene zen tersini tutmuşam yatmayayım. Bir de sağlar evde derse bakır. Kokma. Pişikdi, pələh də kimi yesin. İşte. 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 Allah sənə rəhmət eləsin hacı. Nə böyük kişiydi. Acan, istəyirəm icazə versəz. Yenə sizin adınızı Təbrizdə dirildəm. Əlbəttə bu şərtlə ki, siz özünüz də mənə kömək olasınız. Acan, mən ki bilirəm niyə gəlmişdim mənim yuxuma. Mən yuxumu hamıya tərifləyəcəm. İnşallah ki, ləyaqətimiz olar, civətçilərin adın talaşdan dirildəx. İşte, işte. Bu evdə bala-bala xərab olur. Gərək bu evdən talaşdan yaşayış səsi gələ. Bəli, acan, yaşayış səsi gələcəm. Səlahlı var, qurban olub, hər yerə bahar gəlib, gül atır.
Bizim bu tabi şahtadır. Şahtad adamı kasır. Evi yıkılmasın. 100.000 dəqiqə demişim, bu xərabanın qapısını bağlayın. Bura açıq qalsa, burada 100 adım xar yansa, bir belə hərarət qalmaz. Hamısı gedər eşliyə. Kimə deyirsən, qulağı asmırladan mı sözünə ki? Baba, özdə rəhmiz gəlməyin. Mən binaviyə rəhmiz gəlsin, cibimə rəhmiz gəlsin. Mən pinəçiyəm. Baba, siz ilə nə baxın, mən danışıram. Hə? Mən ömürəm. Baba, gülməyincə bu tərəfə baxırıq kartona. Bu da bu baxdıqlar filmdir. Baba, adamı şaxta aparır, elə bu haldır. Şaxta filmini baxın. Sizdə günah yoxdur. O quş ki, gözünü açdı, özünü havada gördü. Dəni yuvada, elə bir cücəklərdi. Gözünü açıb görmüşsünüz buxarı, qaz, hərarət. Bizim kimin hovuzun suyunu sındırıb girib yumamısınız ki? Ələ yazı yumamısınız, fəş yumamısınız, qapqaş yumamısınız. Elə bir cücəklərdi. Qədir bilməzsiniz ki. Bu şəxtədə mən masara çıxıb ki. Yüləbim, mən duvarla danışıram. Çalar! Baba! Deyirəm, bu şəxtədə mən masara çıxıb gedib. Bilmirəm, hara gedib. Heç gedəndə demədi, hara gedirəm. Baba, mən burada vacib işim var, ondan axı. Babacan, gedib əqdəsən məcilə, bəd cəstinlər olanla bahəm təhminən əruz libasını alsınla. Yaxçı, dolular olasan bəyəkdən bükənmə deyəsən mənə. Baba, məsələn kartona baxırıq axı. Kartona baxıram. Karton, baba, kart, bu da kartondir. Sən ölməyəsən. Yadış bir xeyir, yadış bir xeyir. 25-in bundan qabaq. Sən rahat 25-in olardı da. Sinemalar şöylə gətirib, hava da indiki kimi gəlsən göydə. Amma mən o gün şöyləyə getmədim. Getdim, o bizi sinema karton verirdi. Blatay dərdi baba, nə mənə dərsiz yəxməndən nə dostan qalmadı. Xərbuşu bəla qorcuna qula. Bu xərbuşu bəla qorcuna qula bacını o qədər müsibət baba mən sizə söz danışıram işte mənə də baxın da. Səlam baba. Əleyküm səlam. Ulan bunlar nə libaslardır tapı kimsən əli? Zeynal Civəçiyin paltarlarıdır. Zeyrzəmidən tapmışam. Yetə çıxı qoy yenə. Əmmən görsə dərvə saman təpər, heç qızı da sənə verməz. Niyə? Mən niyəsini bilmirəm. O da gedən məndən soruş. İttifaqa baba, istəyirəm toy cizəsi bu libasları giyəm. Nə mənə? Bu libaslarını giysən toya? Gözəldilə, yox. Yox. Niyə? Baba, harada görmüsənə bir daha küləkəni 100 il bundan qabağın libaslarını giyir toya. Baba. İstirəm toy cəzəsi libasları giyəm. Onun niçin birdən birə boxacaqla görəcəklər ki, Zeynal Civəçi gəlir. Onu quruyacaq. Oğul, bir cəmatı çağırıb toya şadlıq eləyələ. Çağırmırıq cəmatı qorxudaq, tərcüm eləsinlər. Baba, əvvəl qorxalla, quruyəllə, sonra şadlıq eləllə da. Mən bilmirəm valla. Məndən soğursam, dədə. Ağrımaz baş bas, haqqız sanma. Əqdəsən mən səhə bu şirahətdə görsə, sən ön səhə soxar yerə. Əqdəsən mən razı eləmək məndən. Hələ nəcürdür, yaraşır. İndi ara gezin bu libaslarını. Bugün təhminə danışqada tif eləyəcək. Gedirəm libaslarımı onu görsədəm. Bu libaslarını gezin danışqa ha. İttifaqən baba, əgər olsa mən bir iş görəm,
Gereyle danışkaktan başlayın. Yaşar. Bəli baba. Temzi izləmində bu libaslardan var bir desə mədə bazıqan. Baba biləbəbi bir şeylər təşər. Bir nəxşələrim var. Bir Mars'tan dolanlar, koma zamanlar, səhərdən aşama Zeynel civəti, yani ağacın gözümün qabağındaydı. Mənə çox şeyləyir öyrədim. Çox. Xeyr inşallah oğlum, yuxu görmüşsən də koma dolan bekar qalmaz. Elə də o ya da seyirlər. Yuxuda ağacın gəldi. Mənə bəzi-bəzi zatlar öyrətdi. İstəyirəm təhmini ilə baham. Tadaşdan tövlədiyini yola salaq baba. İstəyirəm civətçilərin adıncı nə Təbrizdə hamının dilinə salaq. Onun adın, yadın dirildaq. Sənlə təhmini. Nə bilim Allah'a vəkil. Baba mənə əmrin yoxdur mən gedim. Güd Allah'a tapsın. Xuda hafızı. Yaraşır. Cet baba ha gözəldir, cet. Xuda hafız baba. Qudrəti və qurban olun var ilə. Adam da bir belə bir beyin oxşar. Görməyən olsa doğuda elə deyər bəsə. Zeynal Cibası dirilib, 100 il bundan qabaqdan qeydib çaldı. Allah sənə rəhmət eləsin, ağacan. Ha, bu hali Zeynalci, şun bəli. Eyvay! Baba, sən Allah. Ha? Baba, kanal əvəzləm yaxda. Mən harada deyim, kanal əvəzləyək. Elə bir söz dediyim. Tuvaqəm, mən bugün istəmirəm kanal əvəzləyəm. Qəbəm var nə var? Mən istəyəm bundan məna. Bu kartonlara baxam, bu filmlərə baxam. Da yavaş yavaş istəyəm bu 25 il bundan qabağın filmlərini oxudaq istəyəm. Sinemayı Hollywood. Şahruxan, Cəbbar Sink, Şövlə. Bunlar qaldı o zamanlarda. Gedək bu zamandan filmlərinə, kartonlarına baxaq. Pistə olmurlar, indi orada baxırdım qəşəkdir. Yavaş-yavaş çəkdiyək ki, Xudafiz Şövlə. Xudafiz Amitabh Basar. Xudafiz Cəbbar Sink, Şahruxan. Xudafiz Təbrizin xeyvanları. Xudafiz Qonqabaşı, Gülistan bahar. Taymaz, Yaşarın yuxusu başa çatdı. Ya bizim burada heç işimiz yoxdur. Getməliyik. Kaş bir-birə vəxti ki burdayduq, yox olmayıq. Doğru olaydı. Ay, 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 ay. Uşaqlarımla çox niyə? Bilmirəm də ki, Yaşar bu yuxunu inanacaq ya, yox. Uzun yuxular balaca bir nişanədir. Bir taqqadır ki, adam yaşayışındakı böyük yuxulardan oyansın. Allah köməklik eləyə, mənim balalarım bu qəflət yuxusundan oyansın. Canan elərə can ilə candır Düzluqda məhəbbətdə şərafətdə nişandır Get bir də qayıt Təbrizə baxsan tanımazsan Çatmaz başa bir ömrü də söz Təbrizə yazsan Fəxridə ruh səndə doğulduq qoca Təbriz Dünyada olubsan
koca Tebriz. Sende doğulan insan olur başuca Tebriz. Tebriz, koca Tebriz, ne güzelsen koca Tebriz. Sende doğulan insan olur başuca Tebriz. Tebriz, koca Tebriz, Tebriz, koca Tebriz. Tebriz, koca Tebriz, Tebriz, koca çalışan şerefli oğlanları. Kahramanlar toprağıdır yaraldan eslanları. Biz fahrederuk sende doğduk koca Tebriz. Dünyada olup sana meşe başuca Tebriz. Tebriz, koca Tebriz, ne güzelsen koca Tebriz. Sende doğulan insan olur başuca Tebriz. Tebriz, koca Tebriz, ne güzelsen koca Tebriz. Sende doğulan insan olur başuca Tebriz. Tebriz, koca Tebriz, Tebriz, koca Tebriz. Tebriz, koca Tebriz. Tebriz, koca Tebriz, ne güzelse koca Tebriz. Yaz geldi gülüm, bülbül-i şeyda.